Bir müddət bundan öncə paytaxtın Səbail rayonu Tərlan Əliyarbəyov küçəsində yerləşən Location adlı gecə klubunda partlayışa görə bir neçə nəfərin ölməsi, 37 nəfərin müxtəlif dərəcəli bədən xəsarətləri alması, 14 avtomobil, bir mənzil və 2 qeyri yaşayış obyektinə ziyan dəyməsi haqqında məlumat demək olar ki, ölkənin media gündəmini zəbt etmişdi. Hadisəyə görə çoxsaylı şəxslərin həbsi və vəzifələrini itirənləri də oldu. Amma təəssüflər olsun ki, bu xoşa gəlməz hadisədən bəziləri dərs götürməyə əvəzinə əksinə işlətdikləri məkanlarda bu cür hadisələrin təkrarlanmasına real şərait yaratdılar. Azərbaycan reallığına video göndərən şəxs iddia edir ki, təxminən bir neçə gün bundan öncə Səməd Vurğun 77 ünvanı Zabitlər bağının yaxınlığında yerləşən hipnoz klub sözün əsl mənasında yanğın təhlükəsizliyi qaydalarına riayət etməyərək təhlükə yaradıb. Sözgedən klubda qanunla qapalı məkanlarda qadağan olunmuş fişəng, çılçıraq və digər yandırıcılardan istifadə olunub ki, bu da sözün əsl mənasında həqiqətən məkanda olan qonaqlara və ətraf obyektlərə ciddi şəkildə təhlükə yaradıb. Ümidvarıq ki, məlumatı izlədikdən sonra aidiyyatı qurumlar yanğın təhlükəsizliyi qaydalarını pozduğu iddia edilən bu hipnoz klub haqqında qanuni ölçü götürəcəklər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqe olarsa işıqlandırmağa hazırıq.